Əziz xanımlar, kanalıma xoş gəldiniz. Mən bugün sizlərə bir çox xəstəliklərin dərmanı olan kirpi ətindən dadlı qovurma hazırlayacağım. Və qovurmamız üçün lazım olan ərzaqlar bunlardır. Bunun üçün mən 2 ədəd baş soğandan istifadə edəcəm və duzdan, istiotdan istifadə edəcəm. Əvvəlcə kirpi ətimizi doğruyuruq və biraz su əlavə edib qaynamağına qoyuruq. Baxın, əziz xanımlar, mən artıq ətimizi çox az suda qaynamağa qoydum. Çünki az suda qaynamağa qoyuruq ki, yalnız öz suyunda bişəcək və suyunu süzməyəcəm. Tam suyu çəkildikdən sonra mən soğanlarımı doğrayıb əlavə edəcəm. Yəni, kirpi ətinin vitaminləri tərkibində olan lazımlı ingredientlər olduğundan mən suyunun tam çəkilməyini gözləyirəm və suyunu tökməyəcəm. Tam suyu çəkildikdən sonra mən yağ əlavə edəcəm və soğanımı doğrayıb, üzərinə əlavə edib soğanda yaxşıca qovuracam. Gördüyünüz kimi, əziz xanımlar, baxın, soğanlarımı tam doğradım və ətimizin suyu çəkildikdən sonra soğanlarımı və yağımı əlavə edəcəm. Bəli, əziz xanımlar, gördüyünüz kimi ətimizin suyu çəkildi. Mən soğanlarımı doğradım və ətimizə əlavə etdim və bir iri qaşıq yağ da əlavə etdim. İndi mən bu soğanların tamamilə ölməsini gözləyəcəm. Ətimizlə yaxşıca qovrulacaq və mən ət qaynayan zaman duzunu tökmüşdüm. İndi isə istiotunu əlavə edəcəm. Və istiotunu əlavə edib yaxşı-yaxşı qovuracaq. Tam qovrulduqdan sonra yağda tamamilə qovrulacaq və sonra isə mən, əgər istəsəniz, kartof da vura bilərsiniz, ancaq zövqə görədir, yəni istəməsəniz kartof vurmaya da bilərsiniz. Mən 2 ədəd xırda balaca kartoflardan doğrayıb soğanımız tam qovrulub qızardıqdan sonra mən 2 ədəd kartofumu əlavə edəcəm. Yəni, zövqə görədir, kartofu istəsəz tökməyə də bilərsiniz. Yəni, bu cür çox dadlı, ləzzətli görsənir. Mən yəni, öz bildiyimə görə kirpi əti bir çox xəstəliklərin dərmanıdır. Əsasən də şəkər xəstəliyinin, qaraciyar, öd və digər xəstəliklərin dərmanıdır. Yəni, çox xeyirli bir ətdir. Kirpi ətindən bir çox insanlar istifadə etmirlər. Ancaq, yəni, xeyir üçün çox xeyirlidir, yəni, bir çox xəstəliklərin dərmanıdır. Bəli, əziz xanımlar, mən kartoflarımı da, baxın, bu cür nazik-nazik doğradım, əlavə etdim və artıq yeməyimiz bişdi. Baxın, çox dadlı və ləzzətli görsənir. Sizə də tövsiyə edərdim bişirməyi, həm sağlamlığınıza faydalıdır, həm də çox-çox xeyirlidir hər birimizə. Yəni, heç də kirpətindən çəkinmədən dadlı, ləzzətli yiyə bilərsiniz. Və bu cür bişirin, nuş olsun hər birinizə. Hələlik, sağ olun dostlar, kanalıma abunə olmağı unutmayın. Abunə olun ki, kanalıma dəstək olun və kanalım uzun ömürlü olsun ki, sizə bu cür yeməkləri bişirin və paylaşım. Hələlik, sağ olun.